Göstərir radio. Mevlana necə demiş, ürəyimizi, dəyərini bilənə əmanət etməliyik. Hər gün demək olar ki, insanların ürəyini döyünməyə və eyni zamanda insanları həyata qaytarmaq üçün çalışan bir insanla söhbət edəcəyik. Belə deyim də, gözəl mütəxəssis, cərrah, həyat yoldaşı, gözəl dost, ata, müəllim, bir sözlə Kamran Musayev. Xoş gəlmişsiniz. Xoş vaxtınız olsun. Bir var insanın özünün yaşı, yəni doğulduğu tarixlə, bir də var ürəyinin yaşı. Misal üçün, bəzən mən rəfiqələrimlə söhbət eləyəndə deyirəm, ruhumun yaşı var, ürəyimin yaşı var, nə bilim, ağlımın yaşı var. İndi bilmək istəyirdim ki, sizin yaşınızı soruşmuram, o heç. Amma ürəyinizi neçə yaşında hiss eləyirsiniz? Düşünürəm ki, ürəyimizin yaşına və xüsusilə də ruhumuzun yaşına biz nə isə xırda da olsa müdaxilələr eləyə bilərik. Və insan, bir söz var, mənim çox xoşum gəlir, deyir ki, hiss etdiyi yaşdadır. Yəni, bu təbii ki, bioloji yaşdan söhbət getmir. Burada söhbət ürəyin yaşından, ruhun yaşından gedir. Mən də özümü hələ ki, gənc hiss edirəm. Ürək ömür boyu dayanmadan necə işləyir? Yəni, enerjisini hardan alır? Əslində, məncə, insan orqanizminin özü bir möcüzədir. Və bu möcüzənin məncə elə şahı da, tacı da ürəkdir. Çünki həqiqətən bütün insan orqanizmasındakı bütün orqanlar beynimizə tabi olaraq işləyir. Yəni, bütün 24 gün saat ərzində və ya ömrümüz boyunca əlimiz, qolumuz, daxil orqanlarımız hamısı beynimizin kontrolu, nəzarəti altında işləyir. Amma ürək elə bir unikal, elə bir fövqəl təbii bir orqandır ki, onun özünün işləmə mexanizması var və biz ana bətninə düşəndən təqribən 3-4 həftə sonra bu ana bətnində döyünməyə başlayır və bir də həyatımızın bitdiyi ana qədər döyünməyə davam edir. Ortalama bir insan ömründə 100 milyon dəfədən çox döyünür və bu beynə də tabi deyil, bizə də tabi deyil. Belə bir möcüzəvi bir orqandır. Özünün bir avtomatizmi var və bu avtomatizm içində necə proqramlanıbsa, o şəkildə döyünür. Və ürəyin döyüntüsünü mən başqa sözlə deyərdim ki, elə həyatın özüdür. Məhz insan həyatı ana bətnində 3-4 həftəlik olanda ürəyin döyünməsi ilə başlayır və ürək döyüntüsü dayananda da insan həyatı bitir. Ona görə də ürək məncə elə həyat deməkdir. Bəzən deyirlər ki, bir insanın gözünə baxırsan, daxilini görürsən. Bəli. Bir insanın saçı hətta xarakterindən xəbər verir, davranışı filan. Mən çox maraqlıdır. Misal üçün, əməliyyat edirsiniz, açdınız, ürəklə üz-üzəsiniz də, belə dayanmışsınız, o sizə baxır, siz də ona baxırsınız. Hiss eləyə bilirsiniz o necə adamdır? Ya o ürəyin Təbii. Çox yorğun olduğunu, gənc qaldığını, xoşbəxt həyat sürdüyünü? Mən çox maraqlıdır. Yəni, təbii, biz həkim olaraq, cərrah olaraq biz təbabət təhsili alırıq və bioloji cəhətdən əlbəttə belə bir şey mümkün deyil. Amma təbii ki, mən hər gün müxtəlif insanların döş qəfəsini açıram və ürəyini görür, ürəyinin üzərində əməliyyat aparıram. Bu, hər gün görə-görə artıq illər içində o təcrübənin verdiyi nəticələrlə müəyyən hissiyatlar olur. Nəyi hiss edə bilirik? Biz kardiyocərrah olaraq təbii bir ürəyin yorulub-yorulmadığını biz hiss edə bilirik, görə bilirik. Yəni, həqiqətən ürək yorulubsa, biz onu əməliyyatda görə bilirik. Nəinki hiss edə bilirik? Çünki biz onu hətta obyektiv olaraq müəyyən metodlarla biz onu təsbit edə bilirik ki, bu ürək yorulub, zəifləyib və bəzən həqiqətən bir gənc insanda, məsələn, mən keçən həftə, yorğun ürək görürüm. Keçən həftə 14 yaşında bir oğlan uşağına əməliyyat elədim. Yəni, ürəyi düşünün ki, 70 yaşında bir insanın ürəyi qədər zəifləyib, yorulub. Amma bəzən də həqiqətən elə 70 yaşında, 75 yaşında insanlar ürək əməliyyat edirəm ki, elə bilirsiniz, gənc oğlan qızdır. Qadın kişi ürəyi fərqlənir? Bəli, fərqlənir. Nə ilə? Fərqlənir. Qadının ürəyi biraz daha ölçücə daha kiçik olur.
Aa, niye dediniz bunu? Valla, ben hakikatleri demek mecburiyetindeyim. Onun geniş ürəyi var demek ki. Yok, tam tersine. Kişilerin neymiş geniş ürəyi? Təəssüf, kişilerin ürəyi daha genişdir. Kadının ürəyi kişinin ürəyindən daha çox vurur ya. Bəli. Amma ölçü olarak, hakikaten bu biyoloji cəhətdən də belədir. Ölçü olarak kadın ürəyi kişi ürəyindən biraz daha kiçik olsa da, amma dözümlülük cəhətdən kadın ürəyi daha dözümlüdür. Daha çox döyünür. Ona görə də bütün dünyada da, bizim ölkəmizdə də statistikalara baxsanız görərsiniz ki, kadınların ortalama yaşama müddəti, ortalama həyatı, ömrü kişilərdən daha uzundur. Və burada da ən vacib faktor qadın ürəyinin dözümlü olmasıdır. Sizə elə gəlir ki, təbii qadınlar daha zərif, daha hissiyatı, daha həssas varlıqlardır. Mən onu qəbul edirəm, amma ürək elə demir. Misal üçün, təbii ki, insan orqanizmi orqanlarla da... Təbii, orqanların vəhdətidir. Bəli, bəli. Amma nədənsə hər şey ürəklə. Misal üçün, ürəyim sıxıldı, ürəyim dözmür, ürəyim istəyir, ürəyimə belə gəldi. Biz bunu şişirdirik, yoxsa bu doğrudan belədir? Yəni, doğrudan mı mən deyəndə ki, ey, ürəyim sıxıldı, doğrudan mı ürəyim sıxılır? Yoxsa bu bir eşitdiyim sözdür, bu bir vərdiş sözləridir? Nədir bu? Orada iki məqam var. Birincisi, işin o deyilənin biraz doğru tərəfi var, biraz doğru olmayan tərəfi var. Əvvəl doğrudan başlayayım icazənizlə. Başlayaq, əlbəttə, buyurun. Ürək insan orqanizminin mərkəzi orqanıdır. Və bayaq siz dediniz, doğrudur, insan orqanizmi bir orqanların vəhdətidir. Çoxlu sayda orqanların birləşməsi. Niyə demirəm, misal üçün, ciyərim sıxıldı? Bəli, bəli, tamam. Ciyərə də qan deyir, havam çatmır. Çünki ürək mərkəzi orqandır, yəni orqanlar sisteminin mərkəzində dayanır. Yəni düşünün ki, insan ciyər olmadan yaşaya bilər. Yəni, dırnaq içində deyirəm də, müəyyən müddət, müxtəlif aparatlarla və s. və ilax, nə bilim, bağırsaq olmadan yaşaya bilər, ağciyər olmadan, qaraciyər olmadan, hətta insan beyni olmadan da yaşaya bilər, dırnaq içində deyirəm. Amma ürək olmadan yaşamaq olmaz. Yəni, ürək bu mənada bütün sistemin mərkəzidir. Ürəyiniz nə istəyir? Mənim ürəyim xoşbəxtlik istəyir bütün insanlar üçün. Xoşbəxtlik insan özü yaratmalıdır, yoxsa ki... Yaşadığın cəmiyyət falan. Yəni, faiz olaraq nə qədər insan öz üzərinə düşür sizcə? Xoşbəxtlik məncə çatılacaq bir adres deyil, gediləcək bir yoldur. O yolu gedəndə sən özünü xoşbəxt hiss etməsin. Yoxsa mən bunları edim, xoşbəxt olum, məncə o düzgün bir yanaşma deyil. Yəni, o gediləcək bir adres deyil, o gediləcək xoşbəxtlik gediləcək bir yoldur. Bu da insanın həyatıdır. Və insan özündən başlayaraq, ən yaxın ətrafı, qohum əqrəbası, ondan sonra mənsub olduğu millət, cəmiyyət və bütün insanlıq üçün eyni şeylər arzulamalıdır məncə. Bəs necə düşünürsün? Misal üçün, insan aşıq olanda, sevəndə o deyirləri ağılla sev, qəlblə sevmə. Elə bir şey yoxdur məncə. Yoxdur. Ağılla sevmək, sevməklə ağıl məncə biraz çox da üst-üstə düşən məfhumlar deyil. Ürəkdən sevmək, ürəkdən sevmək lazım. Məncə sevəndə ürəkdən sevmək lazım. Məncə də. Başqa nə sevgi o? Ağılla, məncə... Ağılla adam iş görər. Ay, sağ ol. Düz demirəm, uşaq böyüdər, işinə yanaşar. Ağılla işini seçər, peşəsini seçər, ağılla işini görər, ağılla ürək əməliyyatı eləyər. Sevgidəki ağıl ortaya girdi, daha onunla nə sevgi o? Olmaz, o iş məncə də. Siz sevginizi necə tapmışsınız? Mən ürəklə tapmışam, bugün də ürəklə sevirəm. Bəh, bəh, bəh. Xanımınız işləyir, işgüzar xanımdır. Bəli, xanımın diş həkimidir. Maşallah, hə, biz, həkim ailəsi. Biz sevərək evlənmişik və haradasa 22-23 ildir evliyik. Mən hələ də yenə də ürəkdən sevirəm. Necə siz evdə? İşin içində sevgi olanda həqiqətən insanların bir-birinə, məncə sevginin praktik nəticələrindən birisi toleransdır. Yəni, insanlar bir-birinə... Nə qədər evli də olsanız, iki fərqli insansınız nəticə itibarilə, bir-birinizə toleransla, xoşgörüylə davranıb, bir-birinizin qüsurlarını görməzdən gəlib və ya qüsurlarını az görüb, yaxşı tərəflərini çox görməklə idarə etmək mümkündür həyatı məncə. Güzəş daha çox kimdə olur evdə? Balans olmalıdır, yəni 50-50, yoxsa daha çox... Balans, əslində həyatda balans olmalıdır, amma balansı tapmaq da çox çətin məsələdir. Çox çətindir, onu idarə etmək də çox çətindir. Yəni,
balansın dalınca kaçmaq da məncə doğru deyil. Necə istirahat edirsiniz? Musiqi dinləyirsiniz, rəsim çəkirsiniz? Yəni mənə sizin əlavə məşğulliyiniz çox maraqlıdır. Musiqi dinləyirəm. Hansı janrları? Axır vaxtlar, xüsusilə yaşım artdıqca Azərbaycan muğamına doğru belə daxilimdə bir meyil yaranır. Bilmirəm bu nə ilə əlaqəlidir öz içimdə, onu mən bilmirəm. İş dərk etməyə başlayırıq. Böyük ehtimal məncə də Azərbaycan muğamına doğru. Təbii gənc yaşlarımızda daha xarici musiqilər və s. Amma indi getdikcə... Deyir bu insanın öz dinamikasının aşağı düşməsi ilə yəqin ki. Məsələ, əməl enerji boldu. Ay, sağ olun. Əməliyyatlarda da mən əvvəllər daha çox xarici musiqilərə qulaq asırdım və ya klasik musiqilərə, amma indi daha çox Azərbaycan muğamlarına qulaq asmağa başlamışam. Və maraqlıdır, ürək həkiminin qıda rejimi necədir? Yəni, xüsusi diqqət edirmi? Diqqət edirəm. Amma mən hər zaman əməliyyat etdiyim xəstələrə bunu deyirəm ki, biz sizin üzərinizdə çox kiçik bir iş, prosedura icra edirik. Amma ürəyinizin bundan sonraki sağlamlığı sizin özünüzə bağlıdır və burada qida məsələsi həqiqətən çox vacibdir və mən çalışıram ki, bir kardiyocərrah kimi, bir ziyalı kimi də qidalanma barəsində də xəstələrin başda olmaq şərtilə insanlara nümunə olmağa çalışıram və mən həmişə, diqqət etmişsinizsə, məsələn, öz sosial media hesablarımdan da sağlam həyat tərzini təbliğ etməyə çalışıram da, belə də indi əlimizdən gəldiyi qədər burada qidalanma vacib məsələdir. Həftədə heç olmasa 2-3 dəfə aktiv idman, yəni bu, məsəl üçün mən nə inirəm, bulvarda yürüyüş eləyirəm həftədə bir 2 dəfə, 3 dəfə, bir yarım saat, 1 saat iti addımlarla yürüməyə çalışıram ki, bu hələ-hələ mənim yaşımda birisi üçün artıqlaması ilə kifayət edir. Nəyi heç yemirsiniz? Nəyi heç yemirəm? Heç nə, hər şey yeyirəm. Hər şey yeyirəm. Heç yemədiyim bir şey yoxdur. Heç yemədiyim bir şey, yəni siz soruşursunuz, mənim ağlıma gəlmir. Yağ da yeyirəm, ət də yeyirəm və ya o bir qidalardan da. Şirniyyat da, məsəl üçün, mənim şəkərim olmadığına görə, yəni şəkər xəstəliyim olmadığına görə şirniyyatlardan da istifadə edirəm. Amma necə və nə qədər məsələsi var. Və sonraki aktivlik. Təbii, düşünün ki, yəni, qırmızı ətdən mən çalışıram ki, həftədə maksimum 1 dəfə, 2 dəfə istifadə edim. Nə bilim, kərə yağından ancaq səhər yeməyində çox az miqdarda istifadə edirəm, bəli. Misal üçün, o qazlı içkilər var, onları, məsələn, heç istifadə eləmirik. Stolun üzərində, məsələn, illərdir biz duzdan istifadə eləmirik. Stolun üstündə yoxdur, məsələn, bizə gəlsən, stolun üstündə duz görə bilməzsiniz, illərdir belədir. Yəni, bunlara diqqət edirəm. Siz xilas edirsiniz, yoxsa Allah? Allah, bir mənalı. Dua edirsiniz əməliyyata girmədən? Əməliyyat edə-edə də dua edirsiniz? Əməliyyata girəndə də dua edirəm, çıxanda da dua edirəm. Xüsusilə girməmişdən əvvəl çox dua edirəm. Xəstə üçün də, özüm üçün də. Əməliyyatın da uğurlu alınması təsəbbür edirəm. Sizi yenidən o işə, bütün elə bil ki, yenidən doğulduzda o işə davam etməyə üçün. Əməliyyatın da uğurlu alınması üçün dua edirəm. Aydın həkim, mən bir sual maraqlıdır. Donuz ürəkli insan olmaq olar. Oldu artıq oldu. Bundan sonra necə olacaq bəzi? Əslində, biz məsələn, kardiyocərrahlar üçün bu yeni bir şey deyil. Onu sizə qeyd edeyim ki, məsələn, mən özüm illərdir xəstələrə donuzdan hazırlanmış ürək qapaqlarını biz xəstələrə köçürdürdük. Donuzdan hazırlanmış. Niyə bəs donuz? Niyə bəs donuz? Çünki donuz məməllərin içində genetik olaraq insana ən yaxın məməllərdən biridir. Düzdür, ən yaxın meymunlardır. Deyir, şirin ürəyim sənə, belə bir söz var. Elə şirin ürəyim də. Da neçə ildə alışdığımız misaldır. Amma şir genetik olaraq insana çox yaxın deyil. Düzdür, məməli də o da, amma məməli də olsa donuz daha yaxındır. Donuzun ürəyi 6 aylıq olanda donuzun ürəyi insan ürəyinin ölçüsündə olur. O xəstəyə köçürülən donuz ürəyinin genetikasını dəyişdiriblər, onun böyüməsi dayanıb. Yəni, o köçürdükləri yanvar ayının 10-da Amerikada, Maryland-da köçürülən ürək 6 aylıq donuzun ürəkdir. Amma donuz böyüdükcə, bütün insanlar, canlılar, onun ürəyi də böyüyür. Amma bunun genetikasını dəyişdiriblər,
böyümür artık. O insan, yetişkin insan ürəyi boyda qalacaq. Və düşünürəm ki, Elnara xanım, gələcəkdə biz bu cür insanlar görəcəyik. Nə bilim, donuz ürəyi donuzdan əldə olunmuş, böyrəyi meymundan əldə olunmuş, ayaqları protez, gözləri bilməm hansısa yarı bioloji material, yarı sintetik materialın qarışığından əmələ gəlmiş bir orqanı olan o cür insanlar da Bax, bu cür mövzuları düşünəndə sizi nə vahiməyə salır, misal üçün, mənə çox maraq. Siz axı həkimsiz, siz bizdən daha fərqli bilirsiniz də bu şeyləri. Məni insanlığın taleyi, yəni insanlığın necə olacaq, yəni bugünkü bizim düşündüyümüz mənada mı olacaq insan və insanlıq, o məni maraqlandırır. Bu barədə də çoxlu kitablar oxuyuram, amma təbii mən də hamı kimi, Sadəcə maraqla izləmək qalır bizə. Əlbaba Məmmədov necə oxuyur? Ömür deyir, qocalmışam, ürək deyir, yaşa hələ. Bəli, bəzi insanların elədir, həqiqətən bütün orqanları iflas edir. Biz onu reanimasiyada çox görürük. Beyni də ölür, amma ürək dayanmır. Biz onu həqiqətən bəzən tam da o mahnıda deyildiyi kimi yaşayırıq. Mənə çox maraqlıdır. Bura gələrkən yolda misal üçün eşitmək istədiyiniz hər hansısa bir sual var. Misal üçün düşünürsünüz ki, keşkə mən bu sualı verərdilər, mən də buna cavab verərdim. Yo, mən sizin... Nə olsun ki, mən teleaparıcıyam. Mənim də elə anlar olur misal üçün düşündüyüm. Mən sizin professionallarınıza güvəndiyim üçün ürəyimlə keçənlərin hamısını soruşdunuz. Deyir ki, türklərin bir sözü var da, elektrik almıram və ya elektrik aldım. Alırım, bu da bəli. Ürəklə bağlı bir şeydir. Həm ürəklə, həm beyinlə. Elektrik ala bildiniz. Mən çox müsbət enerji aldım, bəli. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Nə yaxşı varsınız. Sağ olun. Doğrudan da mən hər zaman deyirəm ki, bir saçı səliqəsiz olan ustaya saçımı düzəltdirmək istəmərəm. Bəli. Bir dırnağı səliqəsiz olana. Misal üçün, bir müəllim əgər doğrudan da agresiv görünürsə və ya danışığında qüsur varsa, mən ondan heç nə öyrənə bilmərəm. Amma bax, sizinlə söhbət etdik, həm də daha yaxından tanış olduq. Ürəyimi sizə əmanət edərəm. Mən də təşəkkür edirəm. Eyni dərəcədə müsbət enerjini mən də aldım. Mən hər dəfə Real TV-də qonaq olanda sizlə də, sizin həmkarlardan da o enerjini açıqcası alıram. Amma mən hələ sizin yaşınızın da gənc olduğunu nəzərdə tutub deyirəm ki, sizə uzun illər bizdən həkim kimi uzaq, uzun illər arzu edirəm mən sizə. Amma motivasiya ola bilər. Bax, sizin dediklərinizdə nə qədər mən örnək götürdüm özümə, yəni özümü qorumaq üçün, Təbii, sağlığımı əslində, qorumaq üçün. Bəli, ürək sağlamlığımız başda olmaq şərti ilə sağlamlığımız həqiqətən, biz bəzən xoşluyuruq, hər şeyi həkimdən gözləyək və ya həkimləri suçlayaq, onları biraz xoşlayan insanlarıq, amma yenə bizim yaxşı bir sözümüz var, deyir, kim 100 il yaşamasa günah onun özündədir. Bəli. Həqiqətən, ürək sağlamlığımız başda olmaq şərtilə bütün bioloji sağlamlığımız, ruhi sağlamlığımız hamısı hər şeydən və hər kəsdən əvvəl öz əlimizdədir. Gülmək doğrudan da ömrü uzadır da. Bir mənalı. Ürəkdən gülürük. Ürəkdən gülmək ömrü uzadır. Ürək başda olmaq şərtilə bütün orqanlarımızın sağlamlığına çox ciddi müsbət təsiri var. Ona görə də gülmək lazımdır. Bəli. Allah hamımıza gülmək nəsib etsin. Amin. Qonağım Azərbaycan Ürək Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri, tibb elmləri doktoru professor Kamran Musayev idi. Təşəkkür edirəm, göstərirdi radio.